Hər vaxtınız xeyir, real intervyudasınız. İyunun içində Rusiya Federasiyasının təşəbbüsü ilə Ermənistan işğal dövründə Füzuli və Zəngilan rayonlarında bastırdıqları təqribən 92 min tank və piyada əleyhinə minallara dair xəritələri Azərbaycana təhvil verib. Elə bu barədə danışacağıq studiyamızın qonağı hərbi ekspert Ədalət Verdiyevdir. Xoş, gördü, Xoş gördük Ədalət müəllim. Xoş gördük. Ədalət müəllim, öncə istəyərdəm mina xəritələrinin əldə olunmasının hərbi baxımdan əhəmiyyətindən danışaq. Buyurun. Münəqişələr başa çatdıqdan sonra ərazilərin minalardan və e, partlamamış şərbə susatlardan təmizlənməsi ən aktual mövzulardan birinə çevrilir. Münəqişənin başa çatmasının e, 6 ay keçməsinə baxmayaraq biz uzun müddət bu xəritələrin Ermənistan tərəfindən e, verilməməsi, hərdən isə bu xəritələrin olmamasına dair iddialarla zaman-zaman rastlaşırdıq. Lakin Ermənistanda baş tutan seçkilərdən qabaq Azərbaycan tərəfi ilk partiyada 97 min ədəd minanın bastırıldığını özündə əks etdirən Ağdam rayonunun minalanmış sahələrinə aid xəritələri Gürcüstan vasitəsilə həm də tam fərqli bir platformada, yəni Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlarının iştiraki ilə əldə edə bildi. Bundan sonra proseslərdə qismən bir durğunluq seçki ilə əlaqədar yaransa da, artıq növbəti dəfə Azərbaycanın belə deyək, qırmızı xəttli olan minalar məşələlərinin xəritəsinin növbəti partiyası Azərbaycana verildi. Bu xəritələrin verilməsi təbii ki, ilk növbədə mümkün itkilərimizin gələcək olmasını təbii ki, arzulamazdı, amma nə qədər arzulamasaq da təcrübə onu göstərir ki, biz bunlarla zaman-zaman qarşılaşmaq, əfsuslar olsun ki, qarşılaşmaq məcburiyyətində qalırıq. Bu itkilərin ilk növbədə risklərin azaldılmasına, itkilərin azaldılmasına, həm də belə deyək, o geniş, böyük qaydış proqramının daha e, optimal müddətdə həyata keçirilməsinə müsbət şərait yaradır. Əvvəlki minaların e, minalı xə, ərazilərin xərtəsinin, yəni Ağdam rayonuna aid olan xərtələrin verilməsində biz Rusiyanın iştirakını görməmişdiksə artıq bu dəfədə proseslərə Rusiya da cəlb olunub. İlk dəfədir ki AB, Rusiya, Gürcüstan bu məsələdə, belə deyək, Azərbaycan və Ermənistanın e, münaqişənin da, məntiqli davamı, başa çatmasının məntiqi davamını gətirmək üçün eyni platformada e, əməkdaşlıq edirlər. Xatırladıram ki, bu biz bu tip ə e, real fəaliyyətlərə heç vaxt əvvəllər rast gəlməmişdik. Mm -hmm. e, odur ki, görünür, e, artıq münaqişənin həlli, bəlkə də gələcəkdə sərhədlərin delimitasiyası və ardınca demark demarkasiyası, e, su sözləşinin hazırlanması, bundan əvvəli Zəngəzur dəhlizinin açılması kimi önəmli məsələlərdə də biz iştirakçı dövlətlərin daha e, belə deyək, e, çevik daha uyğun və Ermənistanın imzaladığı bəyanatlara uyğun olaraq fəaliyyət göstərəcəyinə, öz təkliflərini verəcəyinə, belə deyək, ümidlərimiz getdikcə artmaqdadır. Ədalat xanım, burada bayaq özünüz qeyd etdiniz, e, bu məsələyə bu təşəbbüse ölkələrin qoşulması, Rusiyanın, Amerikanın və digər, ümumiyyətlə bunu necə qiymətləndirirsiniz? Bu ümumiyyətlə bizim Həl. üçün hansı Biz. təkanları verir? Ümumiyyətlə bunun bir belə deyək də müsbət tərəfləri oldumu onların qoşulmasında? Əlbəttə ki, birinci tərəflər bu proseslərə qoşulduqca həm daha dərindən o təhlükənin daha dərindən miqyasını anlamağa nail olurlar. Digər tərəfdən imzalanan bəyanata görə Ermənistan tərəfinin atmalı olduğu addımlar nədən ibarət olub, indiyə qədər hara qədər gəlmişik, bundan sonra nə gözləndir? Azərbaycanın keçən dəfə 15 saxlanılan az ağır cinayətlərdə günahlandırılan hə. şəxslərin qaytarılmasını, yəni Azərbaycan tərəfinin öz üzərinə düşən vəzifələri həmen icra edir. Zəngəzur dəhlizi ilə alternativ olaraq biz Laçın dəhlizini belə deyək, Noyabrın 9-unda imzalayıb 14-ünda Ermənlərin və Sülh Məramlarının istifadəsinə təqdim etmişik. Yəni bizə cəmi 5 gün tələb olundu imzamızı yerinə yetirmək üçün. Hə, əfsuslar olsun ki, məsələn bizə ki tərəf Ermənistandan bunu görmürük. Ermənistan dəhlizinin uzadır, məsəl. Halbuki minalan misahələrin ə, xəritələri bizim üçün vacib olduğu qədər də dəhlizin açılması da vacibdir. Digər tərəfdən biz axırı dəhlizin ilkin proseslərinə artıq başlamışıq. Dəhlizin özünə yaxınlaşırıq. Yəni bu inşaat, yol, dəmir yol vəsait problemləri həll olunur. Amma dəhlizin özündə proseslər hələ başlamayıb. Aktiv proseslərdən söhbət gedir. Buna görə də bu istənilən halda çox sayda böyük dövlətlərin bu işdə birgə iştiraki bizi qane edir. Niyə? Biz bu işdə imzamızdan bir addım sağa sola yayınmırıq. İmzamız sözümüz, sözümüz əməlimizdir. Bu prinsipi davamlı olaraq Azərbaycan yerinə yetirir. Əgər belə olmasaydı biz Laçın dəhlizini 5-10 gün, gün Cənğizur dəhlizinin gözləyirdi, açılmırsa qapadardıq. Biz yenə də bu dövlətlərin iştirakçı olan bu proseslərə yönəlməsini, eyni zamanda digər mənalı ərazilərin, rayonların xəritəsinin ən qısa müddətdə Azərbaycana verilməsini gözləyirik və buna ümidlərimiz də getdikcə artır. Çünki 7 ayda baş tutmayan Rusiya sülh məramlarının belə deyək, həyata keçirib bilmədiyi prosesləri Çox yaxşı ki hazırda Gurdistan platforması üzərindən indi isə Rusiyanın da həm də iştiraki ilə albu ki bu iştirak nədan ibarət olduğunu bilmirəm yəni çünki əslində E, Rusiya birbaşa Azərbaycanı hərbi reislər edirdi, bu xəritələri alıb gətirib Azərbaycanı təhfil verə bilirdi. Heç vaxt da mən düşünmədim ki, Rusiya bu xəritələri Ermənistandan tələb etsəydi, Ermənistan verməyəcəkdi. Görünür, burada hansısa bir siyasi manipulyasiyalar var Ermənistanla Rusiya arasında. E, mən bunun detallarına e, belə deyək ki, xəbərim yoxdur, amma görünən hadisələr odur ki, e, bu məsələdə min alınanmış sahə məsələsində Rusiya çox aktiv rol oynamalıdır. Çünki atəşkəs Rusiyanın e, bilgicə bəyanatına Rusiyanın iştiraki ilə imzalanıb. Rusiya burada daha çox töhfə verməlidir. E, məsələn, Abxın və ya Gürcüstanın burada e, bir öhdəçiliyi yoxdur. Öhdəçilik Rusiyanındır. Ona görə də biz Rusiyadan daha aktiv rol gözləyirik. İndi son dəfə bu prosesə qoşuldular. Amma Məsələn, Ermənistandan silahların çıxarılması prosesində biz Rusiyadan 7 aydır bir vizual görüntü, vizual təsdiq gözləyirik proseslərə. Bunu da görmürük. Doğrudur, ora gələn erməni çağırışçıları artıq 8 aydır ki, Qaraqay arasındakı Rusiya sülh məramlarının nəzarətində olan ərazilərə daxil olmur. Amma bu orada mövcud olanların çıxarılması demək deyil. Oradan təxris olanlar bəli, buraxılır, xidmət müddəti bitir, çıxır, amma əvəzində biz 45, 50, bəzən isə 55 yaşında silahlı ermənləri həmin ərazilərdə görülür və bu bizi narahat edir. Ədalat müəllim, e, min xərtələrinin verilməsində Azərbaycanın diplomatik uğurunu necə qiymətləndirirsiniz? İstənilən halda bu həm diplomatik, həm hərbi sahədə bir uğurdur. Əskərimiz sahədə güclü olmasaydı, dəmir yumruğumuz o düşmənin hərdən bir e, belə deyək, zor gücünə çalışan e, mantiqini işə salmağa kömək etməsəydi, başqa sahələrdə uğur qazanmaq çətin olur. İlk uğuru əskər sahədə təmin edir, bunun ardından gəlir diplomatik uğurlar. Yəni hərbi diplomatik uğur bir-biri ilə sıx əlaqəlidir. Əskər ərazidə döyüş əməliyyatlar teatrındadır. Nə qədər bacarıqlı, nə qədər e, belə deyək ki, uğurludursa, diplomatiyada buna uyğun olaraq istəndən e, belə deyək, müsbət dinamika, artan müsbət dinamika nümayiş etdirir. İstəndən halda bu gün, e, dünən də, bu gün də və yaxın bəlkə də 10 illikdə Azərbaycan bu sahədə e, belə deyək uğurlarını davam ettirəcək mütləqdir. Çünki əskərimizin son 200 ildə bizə vermədiyi bir qələbəni təqdim eləyib. Bu qələbənin uğurlarından da həm diplomatik orqanlarımız, həm digər aidiyyəti qurumlar faydalanmalıdır və kifayət qədər də faydalanırlar. Hələ ki, proseslərin gedişi də onu göstərir ki, Ermənistan da bu istiqamətdə e, belə deyək, Gürcüstanın əli ilə geri addım atmağa, ABŞ-ın zəmanəti ilə geri addım atmağa ən yəni, xəritələrin təqdim olunmasından daha hazırlıqlıdır. Sual burada ondan ibarətdir ki, nədən bizim diplomatiyamız eyni şeyləri Rusiyaya da münasibətdə deyirdi. Türkiyə də bu proseslərin içində idi. Nədən Ermənistan Rusiya üzərindən bu xəritələri bizə vermirdi, amma Gürcüstan abş üzərindən verdi? Bu belə deyə siyasiətçilərin, diplomatların işidir, amma mən bir vətəndaş olaraq bu sualları səsləndirə bilərəm istənilən fəaliyyət, Qarabağın qayıdışının təmin edilməsi, insanlarımızın təhlükəsizliyinin təmin edilməsi, bu və ya digər şəkildə hansı yolla aparılırsa aparsın, əgər bu müsbət nəticəyə gətirib çıxarırsa və ya da bu nəticəyə nail olunmasına xidmət edirsə, bu bir uğurdur. Necə düşünürsüz? Ümumiyyətlə bu mina xəritələrinin verilməsi prosesinin davamı gələ bilərmi? Böyük ümidimiz var, çünki hadisələrin gedişatı da onu göstərir ki, əvvəl təkağ dama əldə etmişliksə minalı belə deyək minalanmış ərazilərin xəritəsini artıq iki rayonu eyni zamanda əldə etmiş olduq. Həm də bunlar arasında fasilə bir ay çəkmədi. Hələ Paşinyan da tam vəzifəyə belə deyək təsdiq olunmuyor. Bunu da nəzərə almalıyıq. Müxalifət tərəfdən də təpkilər böyükdür, bilirsiniz bu barədə Paşinyana qarşı. Amma yenə də proseslər müsbət dinamika göstərirsə, hesab edirəm ki, növbəti mərhələdə Azərbaycan Cəbrayıl rayonunun ən azından Cəbrayıl və e, Tərtər rayonu istiqamətində e, Ağdamın sağ, belə deyək, sağında yerləşən mövqelərin xəritəlinə əldə edəcəyimizə ümidlərimiz böyükdür. O su qovşan və onun bilirsiniz bu ərazilərdə də kifayət qədər minalar mövcuddur. Cəbrayıl və Tərtəri də ehtimal edirəm ki 10-15 gün ərzində ən çoxu o ərazilərdən də xəritələri əldə edəcəyik. Ümumilikdə isə bu xəritələrin əldə edilməsi Füzulinin məsələn çox böyük layihələr həyata keçirilir Füzulidə. Füzuldə xəritələrin əldə olunması bizə o layihələrin həyata keçirilməsində templəri artıracaq. Bu bir mənalıdır biz Əngəlan əsəndə də ağıllı kənd, orada da yaşayış qəsəbə və sair vəyləxir layihələr var, amma Füzulədə hava limanları, yollar, həm Zəfər yoluna birləşdirilməsi, həm Füzulünün sol tərəfində böyük yaşayış məscivi və sair ordakı layihələr kifayət qədər genişdir. Başqa rayonlarla Ağdamla Füzulədə olan inşaat başqa rayonlarla müqayisə olunmaz indi miqyasına görə. Artıq biz hər iki rayonun Bələdiyyə o rayonların xəritələrini aldıq. Görünür Azərbaycan da bu tərəfdən e, məhs inşaat proseslərinin e, miqyasına görə o maraqlarımıza uyğun olan əraziləri ilk növbədə xəritələrini əldə etməyə e, bələdiyyə bir bəlkə də tələb kimi, bəlkə də şərt kimi irəli sürüb və buna da nail olub. Digər rayonlarda da əldə olunması ardıcıllıqla davam edəcək. Bildirilir ki, minalar Ağdamdan sonra daha çox Zəngilan və Füzulidə basdırılıbdı. Ümidə sizcə niyə görə Ermənlər bax bu məkanları hədəf seçiblər ən çox? E, bilirsiniz, e, birinci e, bizim əvvəl bir cəfə xəttimiz var idi. Ermənistan tərəfi ilə Azərbaycan tərəfinin bu tam belə deyək, cəfə xəttində hər iki mövqeyin ön tərəfində bu minalar düzülüb. Bu e, birinci növbədə e, bir müharibədə vacib olan birinci əshalonu və ya ikinci əshalonu qorumaqdır. Yəni birinci əshalonda bəlkə də geri çəkilərək düşməni biraz irəli buraxıb növbəti mina sahəsinə salmaq kimi bir düşüncələri ola bilər. Və yaxud da düşmən tərəf birinci əshalonu önündə bir döyüş mühafizəsi çıxarır, ilk zərbəni onlar görür, onlar ciddi bir döyüş aparmadan ana əshalona, yəni ana müdafiə xəttinə dolurlar, birinci əshalon adlandırırıq onu və orada Çox ciddi müqavimət göstərilir. Nədən? Çünki 30 il möhkəmləndirilmiş bir xəttdir. Tərk etdikdən sonra digər xəttə möhkəmlənmək və ya orada e, belə uğurlu müdafiəni təşkil etmək Hı -hı. çox çətin olur. Ona görə də Ermənistan tərəfi birinci əshalonun önündə həm sayı baxımından, həm sıxlıq baxımından, həm də minalanmış sahələrin əshalonlaşdırılmasına həyata keçirib. Bəzi yerlərdə mütəxəssislər 6-ya qədər minalanmış e, mövqelərinin olduğunu deyirlər. Yəni minalanmış sahə var, ondan 6 dənədir. Erməni səngərinin önündə. Burada olan minaları gəlin buraq sayına hesabına və hətta 90.092 min, min bu yalnız minaların sayıdır. Bəsəmin ərazilərdə partlamamış sursatlar var. Həmin ərazilərdə qeydiyyata alınmamış minalar ola bilər. Həmin ərazilərə təkrar minalanma ola bilər ki, düşmən geri çəkilərkən bir də minalıb, öndə və ya da arxada fərq eləmir. Xəritələrə düşməyən minalar ola bilər. Düşünürəm ki, mütəxəssislər bunu e, nəzərə alırlar və öz fəaliyyətlərində xəritəni e, belə deyək ki, e, konstitusiya kimi qəbul etmirlər ki, Erməni bir xəritə veribsə, bu artıq bitdi, hər şeyi görəldə, hər şeyi bilirik və s. Bunların yeri e, təkrarlanan yoxlanılır. Xəritələr uyğun gəlirmi? 90-cı illərdə tutaq ki, bir xəritə tərtib edilib erməni e, GPS yox e, on tərtib edən bələdiyyə şanslı bir könüllü saqqallı və yaxud da başı çıxırmır, çıxmırmır bu kimi 90-cı ilə kim buna zəmanət verir ki, onu tərtib edən adekvat bir insan idi və xəritədə dəqiq minaların yerini göstərir. Kimsə buna zəmanət verməz. Amma bu sektorları ən azından minalanmış ərazilərin başlanğıcını qutaracaqmı? İlk növbədə bu xəritə ilə əldə edirlər, sonra mütəxəssislər girirlər göstərilən ərazilərdə minaları yoxluyurlar. Mina yerindədirsə, bəli bu xəritə düzgündür. Bir neçəsi uyğun gəldikdən sonra e, belə deyək ki, e, etibarlılıq səviyyəsi bir qədər artır. İstəmindən halda ehtiyatı qorumaq lazımdır. Hödrət müəllim, mina xəritələrinin əldə edilməsində ümumiyyətlə 10 minlərlə vətəndaşın, o cümlədən e, mina təmizləyənlərin həyatının belə deyək də təhlükədən xilas olması deməkdir. Yəni bu mina xəritələrinin verilməsi ona etibar edir. E, Əvvəldə necə düşünürsüz? Bəs bu kommunikasiya xəttlərinin açılmasında hansı rol oynayacaqdı? Bilirsiniz, etimad mühiti çox vacibdir. Müzakirə çox dərin köklərə malikdir, uzun müddət davam edir. Bu sadəcə biz 30 illik deyiriksə, bu 30 illik münaqişə deyil. Münaqişənin əslində kökləri gedir-çıxır Kürəkçay müqaviləsinə, İrəvanın Ermənistan'a belə deyək 100 illik müddətə verilməsi proseslərinə gedir-çıxır, çox qədimə gedir-çıxır. 100 illik münaqişədə etimat mühitini həm də belə bir qanlı məhrubiyyətdən sonra Ermənistanın qəbullanması çox çətindir. Nədən? Bunlar vədişələmişdilər ki, arxalarında təva darları var. Bunlara İrəvanı və yaxud da Zəngəzuru verən dövlətlər prosesin içindədir. Bu baxımdan ortada belə deyək, hazırda Ermənistanın Qarabağ məsələsində dəstəkləyən bir dövlət qalmıb ətrafında. Bu minalanmış xəritələrin də ləngidilməsi Hansı Azərbaycanə təzyiqlər olunacaq. Azərbaycan istəsə də istəməsə də saxlanılan şəxsləri geri qaytaracaq. Xəritələr isə bilin Ermənistanın əlində belədir ki, əlavə təzyiq vasitəsi kimi saxlayacağını düşünürdü. Lakin proseslərdən məlum oldu ki, müharibənin ilk günlərində bəzi ölkələr e, bəyanatlardan uzağa gedəcək bir şey etmədilər. Yəni sadəcə bəyana çıxışlandırdılar. Qarabağ azad edilməsinə görə dünyada heç kim Azərbaycanı qınamadı amma Ermənistanı qəlyanlar çox oldu. Ermənistanı sülhə dəvət edənlər çox oldu. Beynəlxalq təşkilatlarda heç bir Ermənistan, hətta Ermənistanın üzv olduğu KMT belə 7 dəfə Ermənistana yox dedi bu proseslər başlayandan bəri. İstənilən müraciətə havadan aslı qaldı. Ermənistan gördü ki, burada artıq Azərbaycanla razılaşılıb etimad mühitini yaratmaqdan başqa çarə qalmadı. Bu işə abış da qoşuldsa, Rusiya qoşulmuşdu, aktiv passiv müddətləri olurdu. Ümumilikdə ə e, bu dəhlizlərin, kommunikasiyaların açılmasında etimad mühitinin yaradılması və Ermənistana aidiyyəti qurumların, o cümlədən Rusiyanın təziqindən çox şialıdır. Çünki Rusiya Ermənistanın hava limanındakı sərhəd nəzarətindən tutmuş dəmir yollarına, işığına, enerjisinə qədər nə varsa hamısı Rusiyanın əlindədir. Ermənistanın əlində olan bir polisləri qalıb. Yəni hakimiyyətə dəstəy ola biləcək qüvvə kimi. Bir də 26-27 müxalifət partiyası var. Onların Paşinyanla yaxınlaşacağı da çox ümid ediləcədir. Başqa yol yoxdur. Bu kommunikasiyalar açılacaq. İmza var altında. Prezidentimiz nə demişdi? Açılmazsa zorla açarıq. Bunu da unutmasınlar. Aydın. Biz onu zorla açarığın altını Naxtçımandan həmin o Zəngəzur dəhlizinin başı üstündə keçirdiyimiz təlimlərlə göstərdik ki, bu zorla açarıq nə deməkdir? Hansı qüvvə ilə açılacaq? Çox sağ olun, Ədalət Məmmədov, gəldiniz və suallarımıza cavablandırdınız. Siz sağ olun. Biz Ermənistanın Füzuli və Zəngilan rayonlarının mina xəritələrinin Azərbaycana verməsini müzakirə etdik. Studiyamızın qonağı isə hərbi ekspert Ədalət Verdiyev idi.